Türkiye'nin ilk pilotsuz döyüş təyyarəsi Bayraktar Kızıl Elmanın inkişaf mərhələləri və Baykarın pilotsuz uçan aparatlarının inkişaf macerasına ışıq salan Hədəf Kızıl Elma sənədli filminin ilk bölümü mayın 10-u saat 21:00-da Baykarın YouTube kanalında yayımlanacaq. 20 illik çətin səyahət Türkiye'nin müdafiə və aerokosmik sənayesində yeni dövrün qapılarını açan və bütün dünyaya təsir edən Bayraktar Kızıl Elma hərbi insansız hava vasitə sisteminin ərsəyə gətirilməsi üçün keçilən yol Hədəf Kızıl Elma sənədli filmi ilə ekrana gətirilir. Qeyd edək ki, Türkiye'nin ilk pilotsuz döyüş təyyarəsi olan Kızıl Elma tamamilə Baykar Teknoloji Şirkətinin öz imkanları hesabına hazırladığı unikal müdafiə sənayesi məhsuludur.